Ümummilli lider, görkəmli siyasetçi ve dövlət xadimi Heydər Əliyevin anadan olmasının 99-cu il dönümü münasibetiyle Respublikamızın her yerinde olduğu kimi Cəlilabadda da təntənə ilə qeyd edilmişdir. Mayın 10-da Cəlilabad rayon icra hakimiyyətinin başçısı, aparatın işçiləri, hüquq mühafizə orqanlarının rəhbərləri və rayon ictimaiyyətinin nümayəndələri ümummilli lider Heydər Əliyevin əzəmətli abidəsini ziyaret ederek önünə təzə tərgül dəstələri qoymuşlar. Sonra iştirakçılar xalqımızın xilaskar oğlu ümummilli lider Heydər Əliyevin anadan olmasının 99-cu il dönümü münasibetiyle Cəlilabad şəhər Heydər Əliyev prospektində ağac əkmə kampaniyası keçirib. Aksiyada Cəlilabad rayon icra hakimiyyətinin başçısı, aparatın rəhbərliyi, hüquq mühafizə orqanlarının rəhbərləri, digər vəzifəli şəxslər, idarə müəssisə kollektivləri iştirak ediblər. Cəmilə Nəsirqızı, İlqar Mustafayev, Xanım Mircəfərli, Dünya TV.